Bugün dost mərkəzlərinin istifadəçiləri Macaristan milli kulinariyası ilə tanış oldu. 1 ve 3 sayılı Bakı dost mərkəzlərində Macaristan səfirliyinin təşəbbüsü ilə vətəndaşlara Macar şirniyyatları təqdim olundu. Balnar dost adlandırılan şirniyyat Macar kulinariya reseptləri əsasında hazırlanıb. Macaristan Azərbaycandakı fövqəladə və səlahiyyətli səfiri cənab Viktor Sedirkeni qış mövsümü və xeyriyyəçilik tədbirlərinin bu fəaliyyətə ən uyğun gələn dost agentliyindən başlanmasını qeyd etdi. Səfir çıxışında dost agentliyinin idarə heyətinin sədri Fərid Məmmədova təşəbbüsə açıq olduğuna görə təşəkkür etdi və şirniyyata Macaristan-Azərbaycan dostluq münasibətlərinin rəmzi kimi Balnar dost adının verilməsini vurğuladı. Səfir həmçinin Azərbaycan xalqını qələbə münasibəti ilə təbrik etdi, Azərbaycan xalqına sülh və əmin-amanlıq arzuladı. Dost agentliyinin idarə heyətinin sədri Fərid Məmmədov tədbirin Dost agentliyi və Macaristan səfirliyi arasında qurulmuş əməkdaşlıq çərçivəsində həyata keçirildiyini bildirdi. Bu həm Azərbaycanın dilbər güşəsindən olan Göyçaydan gətirilmiş narlardan istifadə olunub müəyyən ingredientlər kimi, eyni zamanda Azərbaycanın dağ rayonlarından gətirilmiş bal məhsullarından istifadə olunub. Və eyni zamanda bu adın bir hissəsi də dostla bağlıdır, yəni dostluqla bağlıdır. İki ölkə arasında dostluq əlaqələrinə toxunan Fərid Məmmədov Macaristanın Azərbaycanın müstəqilliyini tanımış ilk Avropa ölkəsi olduğunu və son 7 ildə Azərbaycanın əsas strateji tərəfdaşlarından biri olmasına diqqətə çatdırdı. O, həmçinin strateji tərəfdaşlığın sosial sahəyə də təsir göstərəcəyini və 2021-ci ildə bu istiqamətdə əməkdaşlığın genişlənəcəyini bildirdi.